Varikozdan əziyyət çəkənlərdə babasil ola bilərmi? Tibb üzrə fəlsəfə doktoru, cərrah-proktoloq Pərvanə Aydınova cavablayır. Varikoz və babasil kimi xəstəliklərin fərqinə baxmayaraq aparılan araşdırmalara əsasən onların bir çox ümumi cəhətləri aşkar edilib. Qeyd etmək lazımdır ki, babasil xəstəliyi damar patologiyaları ilə müşahidə olunur, amma hər varikozdan əziyyət çəkən insanda da babasilin olmağı mütləq deyil. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan tibb üzrə fəlsəfə doktoru, cərrah-proktoloq Pərvanə Aydınova deyib. Hemoroid düyünləri normalda hər bir insanda mövcud olan düyünlərdir. Bu düyünlər birləşdirici və damar toxumasından ibarət olan yumşaq yastıqçıqlardır. Ümumiyyətlə qeyd edim ki, hemoroid, yəni babasil xəstəliyi özü bir arxasında damar patologiyası yatan bir xəstəlikdir. Amma hər varikoz xəstəlikdən əziyyət çəkən insanda hemoroid və ya da babasili görmək mümkündürmü? Bu yanlış fikirdir. Düzdür, 80-85% hallarda müraciət edən əksər xəstələrdə hemoroidlə yanaşı digər damar patologiyası, yəni varikoz xəstəliyinə bağlı digər damar patologiyalarda müşahidə etmək olar. Və sizin kişilərdə varikoseli adlanan xəstəlik, qadınlarda kiçik çanaqda, yəni çanaqda gedən damar genişlənmələri, damar patologiyaları müşahidə etmək olur. Ancaq bəzi hallarda xəstədə yalnız hemoroid və yaxud da bərabər kompleks şəkildə də müşahidə etmək olur. Həmçinin həkim qeyd edib ki, hər iki halda varikozdan və babasildən əziyyət çəkən xəstələrin həkim müayinəsindən keçmək vacibdir. Çünki bu xəstəliklər gələcəkdə çox ağır fəsadlar yarada bilər.